Bildiyiniz kimi bugün Astana'da bir çox ölkə başçısının da iştirak etdiyi Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin 6-cı sammiti işə başlayıb. Qazaxıstanda keçirilən görüşlərin hər birində masalarda Turan suyunun olması müzakirələrə səbəb olub. Qazaxıstanın orada nəşri bəzi dövlət başçılarının Astana'ya özü ilə gətirdiyi suyu içdiyini diqqətə çatdırıb. Öz suyu ilə gələn Qırğızıstan prezidenti Sadır Japarov da belə edib. Bəlkə də bu ölkəsinin faktiki olaraq Tacikistanla müharibə vəziyyətində olması ilə bağlıdır. Düzdür, Rəhman elə də uzaq görənlik nümayiş etdirməyib və sammitin ev sahiblərinin təklif etdiyi Qazaq Turan suyundan inanla içib. Amma Türkiyə prezidenti Erdoğan da inan amma yoxla qərarını verib və özü ilə su gətirib. Jurnalistlər Vladimir Putinin fransızların Evian suyu içdiyini qeyd ediblər. Qazaxıstan protokolu bunu təklif etməyib, yəni su Moskvadan gətirilib və ya hava limanında alıblar. Qalan liderlər yeni Qazaxıstanın Turan suyundan içirlər deyə jurnalistlər qeyd ediblər. İran prezidenti rəisiyə də Turan suyundan içmək nəsib olub. Qeyd edək ki, masalara Turan suyunun verilməsi bir çox mənbələrdə siyasi mesaj olaraq qiymətləndirilib.